Son günlərdə poliklinikdə ağız içi yaralar, aftları olan uşaqları çox müayinə etdik. Bu haqda məlumat vermək istəyirəm. Aftoz yaralar daha çox virus infeksiyası fonunda baskılanmış immun sisteminin səbəbi ilə yarana bilər. Bundan başqa uzun müddətli qəbul edilən antibiotiklərin fonunda da yarana bilər və əlavə olaraq uşaqlar daha çox turş tərkibli qidaların istifadəsi zamanı, məsələn, greypfrut, feyxua, kivi kimi qidaları çox tükətimi zamanı rast gəlirik. Bu aftoz yaraları ev şəraitində necə müalicə edə bilərik? Aftoz yaraları olan uşaqların ağız gigiyenasına mütləq şəkildə diqqət edilməlidir. Ağız içi dişlər təmizləndikdən sonra dil nahiyəsi ilə diş şotkası ilə təmizlənməlidir. Bundan başqa sodalı su ilə yatmazdan öncə və səhərlər qarqara edilməlidir. Əlavə olaraq, əgər uşağınızda hər hansısa bir dizbakterioz əlamətləri müşahidə edirsinizsə və ya virus infeksiyası uzun müddətli antibiotik qəbulundan sonra yaranmış aftoz yaralarla rastlaşmısınızsa, probiotiklərdən istifadə edə bilərsiniz. Bundan əlavə, ağız içindəki aftoz yaraların göbələk mənşəli olduğunu düşünürsünüzsə, antifungal tərkibli ağız qarqaralarından istifadə edə bilərsiniz.